Qazaxıstana göndərilən kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı sülh məramlılarının tərkibindəki erməni hərbiçilərin görünüşü sosial mediada lağa qoyulub. Qala TV xəbər verir ki, bir gün neçə əvvəl erməni hərbiçilərdən birinin boyunun olduqca qısa olması diqqət çəkmişdi. Bu dəfə isə artıq çəkisi olan erməni hərbiçinin görünüşü lağa qoyulub. Ermənilər özləri sosial mediada qeyd ediblər ki, belə görkəmdə olan hərbiçilərin ortaya çıxarılması utanc vericidir. Bildirilir ki, Qazaxıstanda erməni hərbiçilər strateji obyektlərə yaxın buraxılmayıb. Onlara çörək zavodunun mühafizəsi həvalə edilib. Ermənilər həmin xəbərlərə əslində indi aç qaldıq, çörək zavodlarını bunlardan mühafizə etmək lazımdır. Dosta qorxu düşmənə güvən verən ermənilər çörək zavodunu mühafizə etməyin ən asan yolu bütün çörəkləri yeməkdir kimi şərhlər yazılıb.